Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Çəkilişimizi elə indi bu dəqiqə like versəniz və sona qədər səbr ilə bizi dinləsəniz, bugünkü yardımlarla bağlı, rekord yardımlarla bağlı sizlər də xəbərdar olarsınız. Ona görə də hər birinizdən xahiş edirəm, videomuzu paylaşın və kanalımıza abunə olmamışsınızsa abunə olun. Deməli, ilk olaraq bizim Ordubadlı digər bir qardaşın xeyirxah bir işini sizlərin nəzərinə çatdırım, dəyərli izləyicilər. Deməli, bizə Moskva şəhərindən Ordubadlı bir qardaşımız zəng vurdu, səhər-səhər qeyd etdi ki, deməli, qardaş 1987-ci il təvəllüdlü Yevlax rayon sakini Abdullayev Orxan Tofiq oğluna məxsus sürücülük vəsiqəsi və şəxsiyyət vəsiqəsi tapıbdı. Bizdən xahiş edir ki, qardaş sizinlə əlaqə saxlasın və tapan şəxsin əlaqə nömrəsi var bizdə. Bizlə əlaqə saxlayıb şəxsiyyət vəsiqəsini və sürücülük vəsiqəsini həmən şəxsə təqdim edək. İnşallah, ümid edirəm ki, vəsiqəsini, şəxsiyyət vəsiqəsini və sürücülük vəsiqəsini itirən yəni Orxan qardaşımız Orxan Tofiq oğlu bizi izləyər və onun qohum əqrəbəsi, yəni kim bizi izləyir, yəni Orxan Abdullayev Orxan Tofiq oğlu Yevlax rayon sakini 1987-ci il təvəllüdlü şəxsin vəsiqəsi, sürücülük vəsiqəsi və şəxsiyyət vəsiqəsi tapılıbdır. Moskva şəhərində itibdir, yəni tapan şəxs də bizim qardaşımız, Ordubadlı digər bir qardaşımız tapıbdır və qardaş istəyir ki, həmən şəxsi tanıyanlar, yanında olanlar, bilənlər varsa bizlə əlaqə saxlasın, tapan şəxsin əlaqə nömrəsi bizdədir. Verək, getsin, götürsün inşallah. Bu da ən sevindirici xəbərlərdən biridir. Sağ olsun ki, qardaş belə gözəl bir xeyirxah iş gördü. Allah razı olsun inşallah. Və dəyərli izləyicilər, bugünkü xəbərlərimiz o qədər gözəldir ki, biri-birindən gözəldir. Adam bilmir hansını ilk olaraq səsləndirsin. Deməli, bugün dəyərli izləyicilər, bu birinci çəkilişimiz hesabatdan ibarət olacaq. Qısa edəcəm. İnşallah ikinci çəkilişimiz daha da gözəl olacaq. Amma ümid edirəm ki, bu çəkilişimiz çox izləyicinin ürəyindən olacaq. Çox izləyicimiz şad olacaqdır. Deməli, bugün səhər-səhər növbəti dəfə bizim evimizin tikintisini öz üzərinə götürən 4 yaşlı Ələbalamızın atası bizim evin tikintisi üçün 3000 manat növbəti yardımını göndəribdi. Allah Ələbalamızın atasının canını sağ, ömrünü uzun eləsin. Və dəyərli izləyicilər, inşallah bir-bir kimlərə hansı rəsat gəlirdi, onu qeyd edəcəm. Xahiş edirəm, biraz səbirlə dinləyin bizi. Mən də çalışacağım ki, çəkilişimizi təmkinlə, səbirlə, yəni tələsmədən qeyd edəm ki, izləyicilərimiz də deməli yorulmasın. Deməli, Günel balamız üçün dəyərli izləyicilər, sonuncu səfər, deməli, 4 nəfər şəxs maddi yardım göndərdi. 2000 rubl Zakir qardaş, 500 rubl Yeviskidən Cəllabatlı Ramin qardaş, 1000 rubl Neftçala rayonunun Hilli kəndindən qardaş, 500 rubl isə Əmir Alim balanın adından göndərilibdir. Bu, Günel balamıza göndərilən yardımdır. Deməli, bizim xeyirxah qardaşımız Qazax rayonunun Qaymaqlı kəndindən adını çəkilməsini istəməyən qardaşlar bizim hesabımıza 10.000 rubl vəsait göndəribdir. Qardaş qeyd edib və xahiş edibdir ki, onun 2.000 rubluna rəsmi halan ailəsi üçün bazarlıq edərsiniz, 2.000 rubluna Niyamədin balı üçün bazarlıq edərsiniz, 1.000 rublun Ruslan üçün göndəribdir, 5.000 rubl isə deməli, Sadiq balamız üçün göndəribdir. Deməli, dəyərli izləyicilər, dünənlərin biz birinci çəkilişimizdə, özünüz də gördünüz, şahid olduq, Bərdə rayonunda Pərvanə halanın ailəsini çəkdik və o ailəyə xeyirxah insanlara, ordumuza müraciət etdik, soyucu alınması üçün. Demək olar ki, dəyərli izləyicilər, xeyirxah ordumuzun 33 şəxsi, 33 nəfəri dərhal reaksiya verdi. Demək olar ki, bu qədər də insanlar bizlə vəsiqə və hesab nömrəsi alıb ki, biz də inşallah yardımımızı çatdıracaq. Deməli, beləliklə, dəyərli izləyicilər, Pərvanə ana üçün 33 nəfərin göndərdiyi yardımımız
36.500 rubl, 210 Azərbaycan manatı, 30 dollar. Bu da cəm şəkildə deməli edir, dəyərli izləyicilər, inşallah cəmini hesablayıb deyəcəm. Deməli rublun kursu, bugünkü kursu hal-hazırda deməli 23 manat 50 qəpikdir. Da özür istəyirəm, 23 manat 70 qəpik, dəyərli izləyicilər, yəni bu dəqiqə biz poçtla əlaqə saxladıq, qeyd etdik ki, 23 manat 70 qəpikdir. Deməli 36.5 vurulsun 23.70'e. Deməli 865 manat dəyərli izləyicilər rublumuzun kursu etdi. Üstə gələk 210 Azərbaycan manatı 210. Bu elədir 1075 manat. 1075 manat. Və 30 dollarımızı da hesablayaq dəyərli izləyicilər. Deməli dəyərli izləyicilər bu 30 dollar biraz şübhəlidir. Ona görə şübhəli ki, göndərən şəxs qeyd edir ki, yəni mən bunu sizə dollar şəklində göndərmişəm. İndi ola bilsin ki, bankdan sizə bunu dollar şəklində verməzlər. Əgər dollar indiki kursu ilə verməzlərsə, əlavə dəyişiklik olarsa, inşallah mən də həmin hesabı çıxaram. Ancaq belə deyək də, əlimizdə hal-hazırda dollarsız 1075 manat var. 1075 manat dollar da elə hesablayaq, 30 vurulsun 1.70-ə. 51 manatda deməli dollara hesablayırıq. Üstə gəlir 1075 manat. 1075 bərabər. Bəli, dəyərli izləyicilər, hal-hazırda 1126 manat, 1126 manat deməli Pərvanə ananın hesabında vəsaitimiz var. 1126 manat. 1126 manat. Və dəyərli izləyicilər, istərdim, bax bu vəsaiti, bu 33 nəfəri göndərdi, kimlər göndərdi bu vəsaitləri sizlərin nəzərinə çatdırım. Deməli, 1000 rublun dəyərli izləyicilər, Belasuvarlı Rauf qardaşımız göndərib, 1500-ün Göygöl rayonunun Balçılar kəndindən, Balçılı kəndindən qardaşımız. Yəni bunlar hamısı dəyərli izləyicilər, artıq səsləndirməyəcəm. Həmişə bizə maddi yardım göndərən şəxslərdir. Hər biri. Ona görə də təkrar etməyəcəm ki, dəfələrlə bizə yardım göndərən. 1000 rubl Eli bacımız, 500 rubl Gədəbəy rayon sakini Raman, 500 rubl Lənkəranlı qardaşımız, 1000 rubl Moskvadan Banu Balağın adından, 1000 rubl Selyabiskidən Tərəkəmə əmi, 1000 rubl Balqaraqdan Şahı əmi, 1000 rubl Krasnoyskidən bir qardaş, 1500 rubl Samux rayon Qarayel qəsəbəsindən İvan qardaş göndərdi, un pulu göndərdi. İndi biz onun qardaşın göndərdiyi pulu. Deməli, qardaş qeyd etmiş ki, dəyərli izləyicilər, 1500 rublu göndərmişdi, qeyd etmişdi ki, bir tay un alarsan, yerdə qalanla maşına yanacaq dökərsən. Yəni, mən həmən vəsaitdə kom gəlmişəm, yəni, sağ olsun, tünənlərim bizim bura xərclədiyimiz vəsaiti bir xeyirxah qardaşımız göndərdi. Yəni, burada mən bu 1500-ün də əlavəsini, hər birini xalanın hesabına daxil eləmişəm. Deməli, 30 dollar Belarusiyadan Nuray Balan adından göndərilibdi. 2000 rubu Sankt-Peterburq şəhərindən Şəmkirri qardaşımız göndərib. 100 manat Gədəbəy rayonundan Zabit balamızın adından, 4000 rubl Göygöl rayonu Aşıqlı kəndindən qardaş göndərdi və dəyərli izləyicilər, qardaş dünənlərin məndən xahiş etdi və mənə dedi ki, sənə at verirəm atayın ruhuna, bu 4000 rublu dünən sən ora deməli, aldığım bazarlığın puludur, bunu mən göndərdim sənə. Yəni mən qardaşa çox-çox xahiş etdim ki, bunu mən qəbul edə bilməyəcəm, at verdi mənə, yəni qeyd etdi ki, bunu mən sənə dünənki bazarlığım üçün göndərmişəm, elə bil o bazarlığı mən tərəfindən olunubdur. Və xahiş edir ki, müzakirə eləmə videomuzda, yəni bunu qeyd etmiş ki, ümumiyyətlə səsləndirmə, ancaq mən səsləndirdim ki, izləyicilərimiz bilsin ki, bizə bax, bu şəxs 4000 rubl vəsait göndəribdi. Deməli, dəyərli izləyicilər, bax bu 4000 rublu mən deməli
Pervana xalanın hesabına gəlməmişəm. Bunu da gələndə 40.500 rubl eləyir. Sadəcə mən 36.500 rubl hesablamışam. Yəni bu vəsaiti daxil etmirəm. Həmən vəsait. Çünki dünənlərim bu vəsaiti təxminən bu vəsait qədər bazarlıq eləmişdik. Ona görə də qardaş bu vəsaiti göndərdi. 2000 rubl Şəmkirli qardaş göndərdi. Deməli Elnara bacıya ayna pulu qapılarını sifariş edən və çox işlərə yardım göndərən qardaşımızdır. Ona görə bunu səsləndirəm ki, çünki dünənlərim bizə çox sayılı Şəmkirli qardaşlar yardımlar göndərdi. Allah hər birinin razı olsun. Və qardaş 1000 rubl da bizə benzin pulu göndərdi. Bax bu Şəmkirli qardaş. Yəni Elnara bacıya ayna pulu, qapı pulu göndərən. 1500 rubl Tahir qardaş göndərdi ət alınması üçün. Allah Tahir qardaşa da can sağlığı versin. 3000 rubl Narınskidən Oğuzlu balası Ruslanın dostu göndərdi. 1000 rubl Masallıdan Tovuz rayon sakini Ramiz qardaş göndərdi. Üzr istəyirəm, Moskva şəhərindən dəyərli izləyicilər, Tovuz rayon sakini Ramiz qardaş. 500 rubl Moskvadan Ağzəbədiri rayon sakini Nuran balanın adından. 1000 rubl Narınskidən Masallı rayon Gəyəçöl kəndindən qardaş göndərdi. Qardaş cəm şəkildə 3000 rubl göndərmişdi. 2000 rubl Elnara bacı üçün, 1000 rubl Pərvanə ana üçün. 1000 rubl Şəmkirli Yalçın göndərdi. 1000 rubl Yeviskidən Şəmkirli Kasıb qardaş. 1000 rubl Yeviskidən Şəmkirli Elməddin Məmmədov göndərdi. Dəyərli izləyicilər, bu Şəmkirli qardaşlarımız qrup şəklində göndərdilər. İnşallah adları qeyd edəcəm. Başda, deməli, Poliş qardaşı olmaqla, Allah Poliş qardaşının və ətrafında olan bütün yaxşı qardaşların hər birinin canını sağ eləsin. Deməli, 10 manat Beyləqandan bir qardaşımız göndəribdi. 1000 rubl Ağzəbədli rayon sakini Bəhruz qardaşımız göndəribdi. 2000 rubl Surquddan Elzamin qardaşımız göndərib. 100 manat Gəncəli Zaur qardaşımız göndəribdi. Yəni meyxanada da qardaşın adı səslənibdi. 3000 rubl Şəmkir rayon sakini Poliş qardaşımız göndəribdi. Cəm şəkildə 4000 rubl göndəribdi. Qardaş 3000 Pərvanə xaliyə 1000 rubl bizə benzin pulu göndəribdi. Deməli 1000 rubl Şəmkirli Nəbi Narınskidən göndəribdi. 3000 rubl Şəmkir rayonunun Qaraçəmirli kəndindən qardaş göndəribdi. 1000 rubl belə suvarlı Şahin qardaşımız göndəribdi. 1000 rubl bir Allah bəndəsi göndəribdi. Qardaş cəm şəkildə 2000 rubl göndəribdi. 1000 rubl Pərvanə xala üçün, 1000 rubl Elnara bacı üçün və 5500 rubl Habil qardaş göndəribdi. 500 rubl deməli Pərvanə xala üçün, 5000 rubl isə digər bir ailəsini göndərdi. Yəni Habil qardaş qeyd edir ki, o ailənin adını səsləndirməsən, Habil qardaş növbəti dəfə o ailəyə yardım göndərir. Yəni bizə telefon nömrəsində verirdi ki, o ailə ilə əlaqə saxlayarsan, o vəsaiti gəlib həmin ailə sizdən götürər. Deməli, dəyərli izləyicilər, hesablamanı mən etmişəm, ola bilər yanlışlıqda edə bilərəm. Yəni bizim hesabımızda bildiyiniz kimi 36.500 rubl Pərvanə xalanın hesabında rubl var idi, 210 Azərbaycan manatı 30 dollar. Yəni bu vəsaiti mən səsləndirdim, kimlər göndərirdi, ola bilsin ki, hesablama zamanı yanlışlıq edərəm. Əgər etmiş olaramsa, sizlər mənə zəng vurub bildirə bilərsiniz. Deməli, 1126 manat, 1126 manat dəyərli izləyicilər, əlimizdə deməli, Pərvanə xalanın hesabında pul var. İnşallah bu günlərin biz, deməli Pərvanə xalanın evində olacaq, soyuducu alıb bir mişox un və ət alacaq, yerdə qalan vəsaiti isə deməli əmi zabit balanın atası dəyərli izləyicilər vəsaiti o məqsədlə göndərmişdi ki, bir aylıq kirələrinin pulu verəsən. Yəni biz pulu cəm şəkildə verəcəyik özlərinə, özləri necə bilər, yəni kommunallarına da ödəyərlər, kira pullarını ödəyərlər. Əsas odur ki, biz dediyimizi, yəni dünənlərim sağ olsun, bax bu 33 nəfər və 51 minli izləyicinin hər birinə dərin təşəkkür bildirirəm. Sağ olsunlar ki, həmişə belə ailələrə dərhal yüksək məbləğlərdə yardım edirlər. Allah hər birinizdən razı olsun, hər birinizə can sağlığı versin. Yenə də yardımlar gəlir, dəyərli izləyicilər. İnşallah, deməli,
Əgər kimlərsə hansı yardım göndərərsə, ikinci çəkilişimi də səsləndirərəm. Və mən istərdim bir daha təkrar edəm, dəyərli izləyicilər, yəni xüsusən də Moskvada, Rusiyada yaşayan bizim izləyicilərdən xahiş edirəm ki, 1987-ci il təvəllüdlü Yevlax rayon sakini Abdullayev Orxan Tofiqovuna məxsus şəxsiyyət vəsiqəsi və sürücülük vəsiqəsi xeyirxah insan tərəfindən tapılıbdır və bizimlə əlaqə saxlasın, həmən şəxsin əlaqə nömrəsini verək, o şəxsə getsin sürücülük vəsiqəsini götürsün. Deməli, dəyərli izləyicilər, ola bilər ki, digər şəxslər də yardım göndərək digər bir şəxs üçün mən səsləndirmələyəm. Yəni, həmən şəxsə biz haçan ki, vəsait verəndə onda həmən şəxsin hesabında olan vəsaitləri səsləndirəcəyik. Halo. Sağ ol, əsmi halı, nə dərsən? Nə qədər lazımdır əsmi xala? Nə bilə valla, benim aparıq, aparıq görüm, dəyərdə nədir? Həkimə nə qədər lazımdır? Deyirəm, bax, bura qoyum, gəl götür. Valla, indi aparım, axşamda indi həkimə, bilmir, amma indi nə qədər eləyəcək, nə qədər dəyəcək yox, atırım, verim, görüm, onun dəyərdə nədir, elə. Üç gündür ki, zarif, böyüdəki heç belə, onun dəyərdə nədir. Xayiş olunur, xəttə. Ne bilirim ben? Alo. Demek ki değerli izleyiciler resmi hala bizden telefon alakasında oldu. Qeyd edir ki, Həcər xəstələnibdir. Həkimi aparmalıyam. Alo. Ha. Ha, resmi hala ne kadar lazımdır bilmirsən. Bir 50 manat bəs eləyə. Ha, bax deməli Rəsmi xala, sizə belə axşam Qazax rayonunun Qaymaqlı kəndindən qardaş 2000 rubl bazar pulu göndərmişdi. Ha. Ha, 47 manat eləyir, 50 manat qoyacağam Ətlas xalanın yanına, ya Vidadəmin yanına gəl götürərsən. Ya özüm buradayam, 10 dəqiqə, 15 dəqiqə gələ bilərsən, gəl götür. İlyası yolla gəlsin. Ha, 2000 rublda eşsən Rəsmi xala. 2000 rublda Masallı rayonunun Kolatan kəndindən Hicran qardaş göndərmişdi Sankt Peterburqdan. 4000 rubldur. İstəyirsən bunu verim? Deməli 47 80 94 manat pul eləyir. 94 manat. 94 manat. Qoyun mağazı nə 94 manatı? Özün eləyə bilməzsən. Onda yaxşı oldu. Yes. 2000 rubl 50 manat qoyacam, götür. 50 manatına da bin bazara gəlib gətirəcəm. Ha, iş yerindəyəm. Deməli, Masallı rayonunun Kolatan kəndindən Hicran qardaşın göndərdiyi 2000 rublu 47 manatı qoyuram dükana, gəl onu götür. 2000 rubluq da 47 manatı da axşam üstü isə bazara gəlib gətirəcəm. Sağ ol. 573 manatda əlimizdə pulunuz var hamamın tikilməsi üçün. Allah hafızı sağ eləsin. Sağ ol. Sağ ol. Oldu. Yaxşı. 47